xalqını sevdiyinə. Sabir müəllimə mənim böyük hörmətim var, bir tədqiqatçı kimi, bir alim kimi. Mən Sabir müəllimdən bir aya yaxın, Sabir müəllim bütün kəndləri mənlə gəzdik. Sabir müəllim elə abidələr, elə kilsələr aşkar elədi ki, heç biz yerli cəmaat, yerli heç birimiz bilmirdik ki, belə tariximiz olub. Dedilər ki, Sabir müəllim, siz də qızıl axtarışına mı gəlibsiniz? Sabir müəllim dedi, mən qızıldan da qiymətli bir şey axtarıram. Bu da bizim tariximizdir, tarixi abidələrimizdir. Və bundan sonra biz maşına oturub getdik Kirən kəndinə. Həqiqətən də, doğrudan da Sabir müəllim elə bil ki, hətta getməmişdi, birinci dəfə idi o yerlərə gedirdi. Elə bil, əlinlə qoymuşdu ki, əlinlə tikmişdi ki, bu abidələr burada var. Bizim tariximiz burada necədir? Hamısını aşkar elədi Sabir müəllim. Hətta bizim 2001-ci il siyahı almada 61, Tovuz rayonunda 61 abidə qeydə alınmışdı. Sabir müəllim 2500-ə yaxın qeydə alınmamış abidəni tapdı. Hamısını araşdırdı və məlumat verdi. Bağım, bağatım, onum, qonşum, elim, obam bunun arasında xeyri şəri iştirak eləyəndə ömrümə ömür calanır. Mənim sanatoriyam, mənim kurortum. Arılarımdır, təsərrüfatımdır, qonum, qonşum, elim, obamdır. Gözəl balalarım, gül balalarım, salam, vaxtınız xeyir olsun. Hər dəfə mən bunların yanına gələndə bunlarla salamlaşmasam mümkün deyil. Atam Paşa kişinin həmişə arı saxladığını görmüşəm. Özdə Atam Paşa kişi ifrat dərəcədə qoçaq, tükənməz, enerjili, yorulmaz olub. Onun əməlləri elə bil, bilavasitə arının işləri ilə üstə düşürdü. Çünki arı vuranda adam incitdiyi kimi, Paşa kişinin də acığı tutanda adam incidirdi. Yekun nəticədə hər şey bal kimi şirin olurdu. Və gözüm açandan onu gördüyümə görə və atam 2001-ci ildə rəhmətə gedənə qədər məni arı vuranda hədsiz dərəcədə şişirdi. Sonra kişi rəhmətə gedəndən sonra mən qardaşlarıma müraciət elədim ki, kim sübut eləmək istəyir ki, Paşa kişinin oğludur, hökmən arı saxlamalıdır. Qardaşlarımın 107 qardaşıq biri rəhmətə gedib artıq, o biri qardaşlarımın heç biri arı saxlamır. Mən isə kişi rəhmətə gedəndən sonra İki yeşik, iki, deməli, üç ramqadan ibarət olan beşə aldım və artıraraq 45-ə qədər çatdırmışdım. İndi isə bir balaca sayı azalıb, arıya baxanda həm mənəvi qida alıram, həmçinin müqəddəs bir insanın ruhunu oxşadığıma görə özümü xoşbəxt sanıram. Allah valideynlərin hamısına duranlara can sağlığı versin, ölənlərə rəhmət eləsin və onların hər birinin arı məhsulu kimi bal kimi şirin olan əməklərinin bəhrələrini görməyə arzulayıram. Arzu eləyirəm ki, mənim istədiyim dost tanışların hamısının əməkləri bal kimi şirin olsun. Balalarının mövqeyi bal kimi şirin olsun. Mən Sabir müəllimi keçən əsrin 80-ci illərindən tanıyıram. İş yoldaşı kimi tanımışam ilk əvvəl. Demək olar ki, 30 ilə yaxın bir müddətdə biz bir-birimizi görmədik. Facebook səhifəsində Sabir müəllimin bir yazısını oxudum. Yazı Şahbaz Muradova həsr olunmuşdu. Və o yazı o qədər səmimi yazılmışdı ki, mən də həmin yazıya rəy yazdım. Və o yazıya rəy yazarkən bədəhətən mənim ağlıma, fikrimə
belə bir cümlə gəldi. Sabir müəllim, sən özün insanlıq elminin akademikisən. İnsanlıq elminin akademiki, yəni insanlığın zirvəsi deməkdir. Bu günlərdə biz Dahi Nizami 880 illi yubileyini qeyd edirik. Dahi Nizami deyirdi ki, əgər insansansa, insanlığı sev. Mən şeiriyyət səmasında ləkəhsiz bir ay bədiriyəm, deyirdi özü haqqında. Sabir müəllim də insanlıq dünyasının ləkəsiz bir ay bədiridir. Onun ləkəsiz bir ay bədri olması onun sifətində əks olunub. Sabir müəllim o nurlu sifətinə baxanda onun necə bir insan olduğunu, qəlbinin necə təmiz olduğunu, insanlara qarşı necə səmimi olduğunu biz aydın görürük. Sabir müəllim milli mənəvi dəyərlərimizin canlı ensiklopediyasıdır. Milli mənəvi dəyər dediklərimiz, ali keyfiyyətlərin demək olar ki, hamısını mən şəxsən Sabir müəllim şəxsiyyətində görmüşəm, 30 illik dostluğumuz müddətində şahidə aparmışam və ona görə bədahətən o qərara gəlmişəm ki, Sabir müəllim insanlıq elminin akademikidir. Onun 70 illik yubileyinə həsr olunmuş bu kitab, redaktoru da mənəm və ürəklə redakt eləmişəm. Burada yazılan yazıları oxumuşam və nə yaxşı ki, nə xoş mənə ki, mənim dediyim bu ifadəni, insanlıq elmi akademiki mühakiməsini bu kitabda yazılan bütün rəylər təsdiq edir. Ən böyük keyfiyyəti, mənəvi keyfiyyəti onun sadəliyidir. O qədər sadə insandır ki, bax onun nəticəsi bu kitabda da öz əksini tapıb. Yəni burada akademiklərdən tutmuş, sadə fəhliyə qədər Sabir müəllim haqqında yüksək fikir deyiblər. Sabir müəllimin özündən qabaq Sabir müəllimin atasını, Sabir müəllimin ailəsini, Sabir müəllimin yaşadığı kəndi yaxşı tanıyıram. Mənə zəng elədi, dedi ki, Bilal müəllim, Tovuz rayonunun iki kəndi arasında Alı Dədə ocağının vərəsəsi olmaq uğrunda ciddi mübahisə gedir və bu mübahisə böyüyür. Mən onları dəvət eləmişəm. Vaxtınız varsa xahiş edirəm, siz də iştirak edin. Çox geniş söhbətdən sonra mübahisə aradan qaldırıldı. Həmin kəndlərin arasındakı münasibət nizama salındı və onların arasında sülh yaradıldı. Bu dediklərim Sabir Tağıyevin xalq üçün gördüyü işlərin kiçik bir nümunəsidir. Sabir müəllim ancaq xeyirxahlıq üçün yaranmış bir adamdır. Axırıncı vaxtlar danışmışdıq. Mənə dedi ki, Şəmkirli Aşıq Hüseynin büstü olub Şəmkirdə. O büst itibdir, o büstü axtarıram. O büstü yerinə bərpa elətdirmək istəyirəm. Sabir müəllim qolunu çirmədi, girişdi bu işə, büst tapıldı. Doğrudan da çox möhtəşəm bir büstdür. Böyük Səməd Turğun deyib ki, Tufarqanlı Abbas Alı Ələsgər bir saza neçə dastan dedilər. Aşıq Hüseynin yaratdığı aşıq havası var. Hüseyni adlı aşıq havası var. O havanın bəstəkarı Şəmkirli Aşıq Hüseyindir. Aşıq Ələsgər Aşıq Hüseynə Hüseyin əmi deyirmiş. Bütün bu işləri nəzərə alan Sabir Tağıyev
çok mühteşem formada, çok güclü formada əziyyət çəkir ki, Şəmkir şəhərində Aşıq Hüseynin büstü öz yerinə bərpa olunsun. Al Hüseynlər nəslindən olan Sabir müəllim çox böyük bir ailənin övladıdır. Sabir müəllimin atası uzun müddət həmin kənddə kolxoz sədri olub paşa kişi, çox hörmətli bir kişidir, böyük ailə sahibi olub. Sabir müəllim də o böyük kişinin, paşa babanın adını büyünləri olduğu kimi çox böyük hörmətlə, çox böyük izzətlə yaşadır. Mən deyərdim ki, bütün Azərbaycan Türk dünyasının ən sevimli, ən savadlı, ən istəkli ziyalılarından biridir. O cümlədən Sabir müəllim, bizim kənddə ziyalılar çoxdur, hər fən üzrə ziyalımız var. Sabir müəllim bir dənədir bizim kənddən, akademik, professor. İrmaşlı üçün Sabir müəllim o qədər şeylər eləyibdir ki, hətta kənddə bir balaca birinin ayağı, bir balaca tikan batanda da uf eləyəndə deyir, bir Sabir müəllimi tapın, görün buralarda varmı? Ya zəng elirlər bura, ya bu özü orada olanda var. Sabir müəllim bizim ən böyük bir dənə savab iş görürdü. Bizdə Alban kilsəsi var idi. O Alban kilsəsində uşaq vaxtı mənim yadıma gəlir. Oraya mənfur ermənilər də ziyarətə gəlirdi. Paska günü. Azərbaycanlılar da gəlirdi. Orada qurban kəsirdilər, nəzir deyirdilər, pir deyirlər ona. Qoca pir, qoca pir. Sabir müəllim onu bərpa elədi. Öz vəsaitini. 1995-ci ildən 2005-ci ilə qədər mən elimdən ayrılaraq 5 evladıma ali təhsil verib, ev eşik toy eləyib, ev eşik eləmək üçün cəhd eləmişəm. 10 ildə hamısını yerinə yetirdikdən sonra qarşıya məqsəd qoymuşam ki, mənsum olduğum kənddə, yəni Şəmkir rayonu Nirmaşlı kəndində elm aləminə gələn yeganə şəxsəm, mən də bu kəndin tarixi ilə bağlı müəyyən işlər görməliyəm, onu tarixləşdirməliyəm. Araşdırmalar göstərdi ki, bir tədqiqatçı kimi kəndin ərazisində ən qədim abidə İrmaşlı piridir. Sonra araşdırmalar göstərdi ki, bu nəinki pir, tarixi arxiv sənədlərində hamısı İrmaşlı manastırı kimi gedir. Faktlar məni mat qoydu. Belə ki, kəndimin ərazisində olan bu pir qonşu Atabəy kəndinin ərazisindən 2001-ci il siyahıya alınmasında qeydə alınmışdı. Bundan bağlı bütün burada gəlib şəkilləri zadı çəkib eləyəndən sonra Mədəniyyət Nazirliyində oldum. Nazirlikdə məni Milli Elmlər Akademiyasının Memarlıq İncəsənət İnstitutuna Şamil Fətullayevin yanına göndərdilər. Şamil müəllimlə bir ilə yaxın materiallar əsasında iş apardıqdan sonra 5-ci ilin may ayında demək olar ki, Şamil müəllimin bura elmi ekspedisiyasını təşkil elədim. Ondan sonra Şamil müəllim gələndə yuxarıdan əlini belə qaldırdı, dedi ki, Azərbaycanın nadir tarix abidəsidir. Və bununla bağlı tədqiqata başladıq. Sonralar baxdım, gördüm ki, ilahi, bu pir uçub dağılır. Vicdanım götürmədi, müraciət elədim Mədəniyyət Nazirliyinə ki, icazə verin. Mən həmin piri öz vəsaitim hesabına bacardığım kimi bərpa eləyim. Eləyə bilməsəm deyə olmasa uçmasının qarşısını alım. Biraz təmir işləri apara bilim. 2009-cu ildə mənə icazə verdilər və 2010-cu ildə bura gəlib düzəltdim bütün uçuqları, lazım olan yerləri və 600 metr məsafədən öz əllərimlə bura su çəkdim. O su kranını həm şimal tərəfə, həm cənub tərəfə kran şəklində qoymaqla hər ikisinin kanalizasiya sistemini belə qurdum. O piri tərzdən dikdi, düzəltdirdi, elədi. Hal-hazırda da yenə ora ziyarətə gedirlər. Ondan sonra qazlaşdırma gedəndə Respublikada bizdən 5 kilometr aralı qaz kəməri keçirdi. Sabir müəllimə cəmaat xahiş elədi. Sabir müəllim burdan tabibatçı elədi. Kəndi birinci Şəmkirdə ən birinci qazlaşdırma Sabir müəllimə. Məktəbimiz uçub dağılmışdı, eləcə altından dirəksət vurub saxlayırdılar. O məktəbi şəkilli çəkdi, elədi Sabir müəllim burada, daha döymədiyi qapı qalmadı ki, Sabir müəllim axır ki, iki mərtəbəli gözəl bir bina dikdirdilər orada. Sabir müəllim hesabına yox, devlet hesabına imzası Sabir müəllim. Neysə, müharibə vaxtı böyle, Sabir müəllim bütün. Neysə, Sabir müəllim xeyrxalq bir insandır. Elə xeyrxalq insandı ki, bizdən körpədən düşmüş qocalara kimi. Hamı Sabir müəllim. Kətdə Sabir çoxdur. Plan Sabir, plan Sabir. Ancaq ki, Sabir müəllim deyəndə, hansı Sabir? Sabir müəllim, Paşaoğlu. Atasını da Allah rəhmət eləsin. Atası da çox xeyrxalq adam olubdur. Atasıdır.
vəzifələrdə bir el arasında, xalq arasında çox hörmətli, nüfuzlu bir kişi olub Paşaday. Paşaday deyəndə bir adam küçədən çəkilirdi hamı ki, Paşaday gəlir. Çayxanəyə gedirdi, bir dənə oturandı. Paşaday girəndə hamı dururdu ayağa. Çıxmaq istəyəndə biz onda cavan idi, deyirdik. Paşaday, otur, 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 otur. Bax, kim durub çıxsa buradan, mən də çıxıb gedəcəm. Oturun görə bir söhbət eləyək, siz bizim gələcəyimizsiniz, siz öyüd nəsiyyəti ilə onu sorun. Öz qabiliyyətinə, oturuşuna, duruşuna Allah rəhmət eləsin qəni-qəni. Sabir müəllim də elə bilgən ki, onun ikinci surətidir. Atamın namusu, anamın arı, əzəldən ömrümün ilk baharıdır. Başımın sönməyən günəş tək tacı, çiynimin əbədi vaqonlarıdır. Sabir müəllimi demək olar ki, 54 ilə yaxın ki tanıyıram. Adam var, evə lazımdır. Adam var, elə lazımdır. Bizim atalar deyir ki, alimlərin qələminin mürəkkəbi şəhət qanına bərabərdir. Hətta yüksəkdir. Yəni, alimlərə, ziyalılarımızdan bu qədər dövlətimiz, xalqımız, millətimiz qiymət verir. Amma nə qədər ziyalı alimdə olsa, titullarından asılı olmayaraq. Bir ən gözəl söz var, müəllim sözü var. İstər hərbi sahədə olsun, istər iqtisad sahədə olsun, hər hansı bir sahədə olsa olsun, ən rütbəli bizim generallarımızdan, elmi tutulanlarda müəllim adı deyir. Müəllim adı doğrudan da müqəddəsdir. Bu Mayakovski şeiri var, mən hansı bir insana bənzədir, kileyirin, ta bütün yeri göyü bənzədirliyirlə. Məsələn, mənim o cür yazar qələm olsan, mən deyərdim ki, bəşər aləmində insana xas olan bütün müsbət amillər Sabir müəllim ünvanına mən deyə bilərəm. Çünki doğrudan da Sabir müəllim ailədə, dostluqda, qonşuluqda, dövlətə, dövlətçidə çox sadiq adam, sözünü deyən adam, haqq tərəfdar olan adam, Allahlı bir müəllimdir. Mən deyirəm ki, həmən o müəllimlə Sabir müəllim ilə eyni bir müəllimdir. Sabir müəllimə mən uğurlar arzuyuram. Allah Taala onun türk dünyasında, türk dilli ölkələrimizdə, bizim dövlətlərimizdə onun çox böyük titulları var. Bunu saymaqla qurtarmaz. Sabir müəllimə deyirəm, hələ bundan da yüksəklərə layiq bir yoldaşdır. Sabir müəllim öz dəyəri düşüncələri, fəlsəfi fikirləri, ictimai formada desəm, mən həqiqi mənada ictimaiyyət arasında onun özünə məxsus bir çararları var. Bu çararlar içində onun ziyalılığıdır. Ən öndə məsələlərdən biri onun ziyalılığıdır. Bu ziyalılıq onu elə aparır ki, həqiqi mənada türk dilli xalqların arasında, beynəlxalq tədbirlərdə həqiqi mənada Sabir müəllim xidmətləri böyüdü. Sabir müəllim, bilirsənmi, alim kimi deyəndə alim haqqında danışmaq çox çararlı olur. Ancaq hər bir insanın özünün həyat düşüncəsi var. Bu həyat düşüncələri içərisində formalaşmaq, ictimaiyyətlə birləşmək və ziyalılıq auditoriyasından çıxış eləmək hər adama nəsib olmur. Bu Sabir müəllimə məxsusdur. Deyir, zirvədən aşağı enəndə qartal bir ala qarğı ona gülərmiş. Sərçələr nə bilir, zirvələr nədir? Zirvənin qədri qartal bilərmiş. Sabir elə bir zirvədə əyləşmiş şəxsiyyətdir ki, o doğrudan da bir qartala bənzər, həqiqi mənada cəngavər bir oğuldur. O ziyalı bir oğuldur. Onun, deyərdim ki, həqiqi mənada o dostluq arasında olan münasibətlərinə gələndə Sabir müəllim dəyərli dostdur, yaxşı insandır, gözəl ailə başçısıdır. Deyir, arzular içində seyrə çıxmışam. Gecəli gündüzü səfərdəyəm mən. Gah ulaq belində yük daşıyıram. Gah qızıl yəhərli kəhərdəyəm mən. Saçım fəryad edir ağaran dəndən. Yollarım səngiyir dumandan, çəndən. Məzlumun fəqrin dərdin görəndən. Gözümdən yaş axır, qəhərdəyəm mən. Kükrəyən çaylar tək bəzən daşıram, hərdən təntiyirəm, yolda çaşıram, düzlər dolanıram, dağlar aşıram. Valla bilmirəm, kətdə, ya şəhərdəyəm mən. Çaylıyam, ömrümdə etmərəm günah, günahı törədən tamahdır tamah, üzümə müjdə ilə açılır sabah, görürəm, nurlu bir səhərdəyəm mən. Həqiqi mənada Sabir müəllimlə söhbət olanda, adam özünü işıqlı bir səhərdə görür, nurlu bir səhərdə görür.